əsas buraxılışına baxırsız, xəbərlərlə sizi Aysel Rızaxanlı tanış edir. Yerli və xarici turistlər artıq şəxsi avtomobilləri ilə işğaldan azad olunan ərazilərə səfər edə biləcəklər. Bunun üçün xüsusi portal yaradılıb, portaldan istifadə qaydaları və Qarabağa gediş-gəlişlə bağlı bilməli olduğumuz bir sıra vacib məqamlar var. Şəxsi avtomobillərlə Qarabağa səfər etmək istəyənlərə bu il dekabrın 27-sindən etibarən icazə veriləcək. İlkin mərhələdə istiqamət yalnız Şuşa şəhəri və Tərtərin su qovuşan qəsəbəsidir. Bunun üçün 2 gün öncədən Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Dövlət Turizm Agentliyinin birgə ərsiyə gətirdiyi Yolumuz Qarabağa adlı portaldan qeydiyyatdan keçmək mütləqdir. Şuşa şəhərinə səfərlərin müddəti 2 gün müəyyən edilir. Yəni turist və yaxud Azərbaycan vətəndaşı istəsə Şuşa şəhərində bir gün qala bilər, istəsə isə 2 gün qala bilər, bu onun öz seçimidir. Su Qovşan qəsəbəsinə isə səfərlər bir gün ərzində baş tutacaq. Yəni insanlar gün ərzində Su Qovşan qəsəbəsində Su Qovşan parkın ilə tanış ola biləcəklər və orada vaxt keçirəcəklər və daha sonra həmin gün ərzində geri dönüş eləməlidirlər. Tələblər bununla kifayətlənmir. İstifadə olunan şəxsi avtomobilin dövlət qeydiyyat nişanı portala daxil edilməli. Səfərdə iştirak edənlərin sayı isə sürücü ilə birgə maksimum 9 nəfər olmalıdır və hər birinin adı, soyadı və digər şəxsi məlumatları təyin edilən sistem üzərində əksini tapmalıdır. Yola çıxanda isə qrup rəhbəri, başqa sözlə səfər üçün icazə alan şəxs mütləq avtomobildə olmalıdır. Əks halda işğaldan azad olunan ərazilərə daxil olmağa icazə verilməyəcək. Bir də marşrutla bağlı əsas tələb ondan ibarətdir ki, Şuşa şəhərinə səfər etmək üçün mütləq Füzuli rayonunun Alxanlı kəndindən giriş etmək lazımdır. Zəfər yolu ilə hərəkət etmək lazımdır və Şuşa şəhərinə çatmaq lazımdır. Su Qovşan qəsəbəsinə münasibətdə isə həm Tərtər rayonundan, həm də Goranboy rayonundan giriş etmək mümkündür. Digər bir vacib məqam səfərdə iştirak edəcək şəxslərin təhlükəsizliyi məsələsidir. Hər kəsə məlumdur ki, ərazilər minalardan, partlamamış sursatlardan tam təmizlənməyib. Məhz bu problemlərlə qarşılaşmamaq üçün Daxili İşlər Nazirliyi əməkdaşlarının xüsusi göstərişi əsasında hərəkət etmək mütləqdir. Vətəndaşların hərəkəti yalnız müəyyən edilən istiqamətlər üzrə təşkil olunacaq və təhlükəsizlik məqsədi ilə marşrutdan kənar istiqamətlərə, ərazilərə vətəndaşların keçidinə icazə verilməyəcək və bununla bağlı müvəqqəti polis postlarında sürücülərə təlimat, bildirişlər təqdim olunacaq. Qeyd edək ki, səfərlərin nizamlı təşkili və sərnişinlərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə ilkin dövrdə gün ərzində Şuşaya 80, Su Qovşana isə 60 mini avtomobilin səfər etməsinə icazə verilməsi nəzərdə tutulub. Hər birində maksimum 9 nəfərə icazənin verildiyini nəzərə alsaq, bu bir gündə Şuşaya 720, Su Qovşana 540 nəfərin səyahətinə icazə deməkdir. Gündüz Vaqifoğlu, Ayda Zərgərli, Vasif Miradəmoğlu, ARB xəbər.